Ali təhsil müəssisələrinə qəbul olmaq istəyən subbakalavrların qeydiyyatı başlanılıb. Dövlət İmtihan Mərkəzindən verilən xəbərə görə, subbakalavrlar Dövlət İmtihan Mərkəzinin internet saytının e-kabinet.dim.gov.az sayfəsində şəxsi kabinet yaratdıqdan, sonra şəxsi kabinetinin istifadəçi adı və parolundan istifadə etməklə Dövlət İmtihan Mərkəzinin müvafiq internet səhifəsinə daxil olub, subbakalavrın elektron ərizəsi formasına təsdiq edirlər. Subbakalavrlara ait təhsil məlumatları tələbə məzun dövlət elektron məlumat sistemindən avtomatik əldə olunur. Bu məlumatları tam olmayan subbakalavrlar elektron ərizəsinə daxil olub, yadda saxla düyməsini basdıqdan sonra bitirdikləri orta ixtisas təhsili müəssisəsinə avtomatik elektron sorğu göndəriləcək. Tələb olunan məlumatlar orta ixtisas təhsili müəssisəsinin məsul şəxsləri tərəfindən sistemə yerləşdirildikdən sonra subbakalavrlara SMS xəbərdarlığı gələcək. Xəbərdarlıq gəldikdən sonra subbakalavr elektron ərizəsini təsdiq etməlidir. Təhsil müəssisələri sistemə daxil edilmiş bu məlumatların həqiqiliyinə görə məsuliyyət daşıyır. Xatırladaq ki, subbakalavrların şəxsi kabinetində qeyd olunan mobil telefon nömrəsi özünə məxsus deyilsə və ya nömrə dəyişilibsə, şəxsi kabinetdəki əlaqə məlumatları bölməsində mobil telefon nömrəsində düzəliş etməlidir. Qeyd olunan tarixlərdə ərizəsini təsdiq etməyən subbakalavrlar müsabiqəyə buraxılmayacaqlar. Müsabiqədə iştirak ödənişsizdir. Bitirdikləri ixtisasa müvafiq xüsusi qabiliyyət tələb edən ixtisaslar üzrə ali təhsil almaq istəyən subbakalavrlar 27 may saat 23:59-adək ərizələrini təsdiq etməlidirlər. Onlar daha sonra təhsil almaq istədikləri ixtisasın aid olduğu komissiya üzrə də göstərilən tarixədək verilən linkdə qeydiyyatdan keçməlidirlər. Qeydiyyatdan keçmiş subbakalavrlar müəyyən olunacaq cədvəl üzrə Dövlət İmtihan Mərkəzi tərəfindən elan olunacaq tarixlərdə qabiliyyət imtihanında iştirak edəcəklər. Qabiliyyət imtihanlarında iştirak ödənişlidir. Xüsusi qabiliyyət tələb edən ixtisaslara yalnız bu ixtisaslar üzrə qabiliyyət imtihanlarında iştirak edən və müsabiqə şərtlərini ödəyən subbakalavrlar seçilə bilərlər. Hərbi çağırışların müsabiqədə iştirak etmək üçün möhlət haqqında arayışı və hərbi sənədlərində də bu barədə Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin qeydiyyatı olmalıdır. Möhlət hüququnu və ya çağırışdan azad edilməsini təsdiq edən məlumatlar xidmətin müvafiq idarəsi tərəfindən elektron məlumat bazasına daxil edilməlidir. Hərbi qeydiyyatın aparılması Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən təsdiq edilən qaydalarla tənzimlənir. Qəbul imtahanlarında iştirak etmədən ali təhsil müəssisələrinə qəbul olmaq istəyən subbakalavrlar cari ildə imtahan verərək ali təhsil müəssisələrinin müsabiqəsində iştirak etmək istəyən abituriyentlərlə eyni vaxtda ixtisas seçimində iştirak edəcəklər. Subbakalavrlar ixtisas seçimində Dövlət İmtahan Mərkəzinin müvafiq ixtisas qrupları üzrə müəyyən etdiyi minimal müsabiqə şərti balı ilə iştirak edəcəklər.